Günəy Azərbaycanda Ermənistanın Tovuz rayonunda həyata keçirdiyi son təxribatçı hücumlara qarşı Azərbaycana dəstək vermək üçün mitinqə çağırış olunub. Günəy Azərbaycanın milli fəalları tərəfindən yayılan bəyanatda iyulun 16-sında Təbriz və Tehran şəhərlərində Azərbaycana dəstək mitinqi keçiriləcəyi bildirilib. Mitinq Yerli vaxtla saat 18:00-da Təbrizdə Azərbaycan Respublikasının konsulluğu qarşısında, Tehran'da isə işğalçı Ermənistan rejiminin səfirliyi önündə həyata keçiriləcək. İşğalçı Qızılistan ordusunun Azərbaycan xalqına və torpaqlarına qarşı hücumları davam etsə, Günəy Azərbaycanda eləcə də İranda türklərin yaşadığı bütün ərazilərdə, xüsusilə də şimali Azərbaycanla həmsərhəd məntəqələrdə Azərbaycana dəstək aksiyaları keçiriləcək. Ümumi səfərblik elan olunacaq və bütün işğal olunmuş torpaqların azad olunmasına qədər müharibədə iştirak edəcəyik deyə bəyanatda bildirilib. Yayılan digər məlumatlarda Urmiya, Zəncan, Ərdəbil və digər Günəy Azərbaycan şəhərlərində dəstə yürüşlərinin keçiriləcəyi deyilir.